Ağaç olur, ana meselesi götürür. Başkanı taktın. Durma da kapını açacaksın mı kardeş? Bir tane cemaatin ya bir yeri. 10 nefer, 10 nefer, 35 nefer ama parakende durmuş. Öyle değil. Şimdi 50 nefer ya bir yeri. 50 nefer ya bir yeri. Bir yere biz dememişik ki yığışsınlar. Aralı da durabilirler. Özleri gelip giriblər birbirlerini yanmış. 35 nefer durmamışlar. İndi bura 50 nefer yığmasın. Biz dememişik o 50 nefer hamısı bir yerde. Hayş eram aralı aralı durumda. Aralı aralı gönlüsü bahsettin gelip herhangi bir kayda koysun. Uskamikalar orada niye koyulur? Gerginliği yaradırsın burada. Başa düşüyorsunuz. Gerginliği yaradırsın. Sonra da mesela şişende alem değer birbirine. Elemeyin, elemeyin. Kardeş, elemeyin ne böyle. Sakitsene insanlar orada medeni şekilde durmuştur. Gelip buraya insanların hamısını bir yere yığıp gerginliği yaradırsın. Hamısını biz bir yere yığmadık. Kim biz teklif edildik ki aralar aldırsınlar da. Orada dayanmış. Elemeyin, elemeyin kardeş, elemeyin. Soruş gör kime sen demişim gelsin yan yana. Kardeş, sen hareket ediyorsun. Sen hareket ediyorsun. Medeni şekilde insanlar orada durup biz de medeni şekilde izah edildik ki karantin kaydalarına riayet edildi. Nedir karantin kaydı? Karantin kaydası nedir bir tane deyim sen. Sabır, sabır yok adamın sabrını sınava çekirsin. Olmaz akı beden. Ne zaman olur? İnsanların sabrını sınava çekirsin. Sizce bunu nasıl yani? Valla ben bilmirəm ey səbəb nədir, yani bu nə idarəçilikdir, bu nə vəziyyətdir, adam tanır ey. Valla da, yəni özünüz açdınıza, özünüz inanırsınızsa. İnsanların doğrudan səbrini sınağa çəkirlər, sonra da gəlib deyirlər ki, filan yerdən həm zibil atıblar, filan yerdən həm neyiniblər, olmaz. İnsanlarla bu cür rəftar, bu cür davranış olmaz. Siz insanları karantin qaydası pozmağa vadar edirsiniz. Çünki məsafəni gözləyirlər. Siz yığırsınız insanları bura, buradan da nəqliyyat vasitəsi hərəkət edir. İnsanlar məcburdur topa qalmağa. O skamekalar qoyulub ki, vətəndaşlar, gələn məhkəməyə gələn vətəndaşlar üçündür. Orada da ara məsafəni gözləməklə, maska taxmaqla insanlar dayanmışlar. Amma siz topa yığırsınız bura insanları, nəqliyyat hərəkət edir, insanlar məcburdur qısıq bir yerdə qalmağa. Yəni siz vəzifəli şəxs olaraq insanları təhrik edirsiniz ki, tələb edirsiniz ki, karantin qaydalarını pozun. Siz tələb edirsiniz. Əksinə siz bunu nizamlanmalısınız. Orada 5 nəfər skamekalar var, əyləşə bilərdi məsafə saxlamağa. Burada da dayanırlar. Amma burada bugünlər adamların sayına görə və şəraitə görə maşın hərəkət eləyir, maşınlar var və burada insanlar harada dayansın? Məsafə necə saxlasınlar? Maşınlar var və nəqliyyat hərəkət eləyir. Amma orada boş yerlər var və onlar insanlar üçündür, vətəndaşlar üçündür. Siz bunları nizamlanmalısınız. 5-5 buraxmalısınız, məsafə saxlayıb orada Hörmətli kanalın 13-cü izləyiciləri, hal-hazırda siyasi aktivist Qiyas İbrahimin məhkəmə prosesi keçirilir. O, dünənlərin Yasamalda polis əməkdaşlarının keçirdiyi əməliyyata qarşı binanın üzərindən şuar asmışdı və Nizami rayon polis dairəsi onu tutub, Nizami polis dairəsini aparıblar və orada ona 510-cu maddə, yəni xırda xuliqanlıq maddəsi ilə İzbati Xatalar Məcələsinin xırda xuliqanlıq maddəsi ilə iş açıblar. Və bugün səhər tezdən, səhər saatlarında Qiyas İbrahimov evinə buraxılsa da, lakin bugün günün ikinci yarısında Qiyası Nizami rayon məhkəməsinə dəvət ediblər. Hal-hazırda Qiyas İbrahimov içəridədir və o məhkəmə qarşısına çıxardılır. Çox şüman ki, polislər və artıq postpatrol əməkdaşları gəldiyinə görə yəqin ki, onun həbsi Nizami rayon məhkəməsi tərəfindən gerçək, təşkiləcəkdir. Yəni, bu onu göstərir ki, bu siyasi motivli işləri qanun pozuntularına müşahidə olunur. Normalda şərait yaradılmalıdır, jurnalistlər də, vətəndaşlar da prosesdən məlumat əldə etməlidir. Karantin qaydalardır, başa düşürük, amma qaydalar da tətbiq olunur ki, insanlar maskadan istifadə etməlidir, spirtdən istifadə etməlidir və ara məsafəsi gözləməlidir. Təəssüf ki, bunları yaradacaq adamlar, yəni bunları nizamlayacaq adamlar özləri bunları pozdular və həm jurnalistlərə imkan vermirlər. Bu da onu göstərir ki, bu yəni adətən siyasi motivli işlərdə, sifarişli işlərdə belə pozuntulara yol verirlər və insanları
bir növ təxribat. İnsanlar öz etirazını bildirə bilmirlər və hər göstərilən etiraza qarşı polis tərəfindən belə təpki göstərilir və bunu dəstəkləmirəm. Mən özüm bu dairədən, bu Nizami rayonundan 24 sayı Nizami Gizir dairəsindən millət vəkilinə namizəd olmuşam və ilk növbədə özümü borc bildim ki, gəlin burada hər bir sessizinin etirazını eşitmək mənim özümü görə bir borcdur. Seçilməsəm belə bir kölgə deputatı kimi özümə borc bilirəm və düşünürəm ki, belə bir məsələlər yerini tapmalıdır və əgər kimsə etiraz edirsə, onun səsi eşidilməlidir və belə kobudcasına hüquq mühafizə orqanları tərəfindən bastırılmamalıdır. Niyəsə, Qiyasın etirazının məlum səbəbinə görə son günlər yaşanan polis zorakılıqlar haqqında nə deyə bilərsiniz? Polis zorakılıqla bağlı onu deyə bilərəm ki, polis ilk növbədə əsayişi təmin etməlidir və vətəndaşların təhlükəsini təmin etməlidir. Əgər bu məsələlər hüquq müstəvəsindən çıxırsa və müəyyən qədər vətəndaşları artıq təhlükə yaradırsa, sırf təhlükə polis tərəfindən gəlirsə, bu artıq birbaşa vətəndaşların hüquqlarının pozulmasıdır. Bundan öncəki də məsələlər və Qiyasın etiraz etdiyi məsələ də bununla bağlı idi ki, insanların bir çox hüquqları, həmçinin mülkiyyət hüquqları pozuldu və buna görə də Qiyas etirazını bildirdi və biz də hal-hazırda Qiyasın göstərdiyi etirazı dəstək olmaq üçün buradayıq və düşünürük ki, məhkəmənin qərarından asılı olmayaraq Qiyas haqlı iradlar bildirmişdir və axıra kimi Qiyasın simasında digər vətəndaşların haqlı iradlarının tərəfindəyik və mən şəxsən öz adımdan dəstəkləyirəm və yanlarındayım. Təşəkkür edirik, buyurun.